Tamam dostlar, her vaktiniz hayır olsun. Bu videoda mən sizə Kapital Banka məxsus olan kartda 3D Secret kodunun aktiv olmasını göstərmək istəyirəm. Yəqin ki, bu bir bank tətbiqi sizdə var. Daxil olursunuz kartlar bölməsinə. Buradan sizə lazım olan kartı seçirsiniz. Və sazlamalar bölməsinə daxil olaraq 3D Secret funksiyasını keçmək lazımdır. Burada nömrəni əlavə edəcəksiniz. Daim istifadə etdiyiniz və daim aktiv olan nömrəni əlavə eləmək lazımdır. Nömrəmizi yazırıq bura. Nömrəni yazana qədər sizdən xahiş edim ki, kanalımıza abunə olasınız. Çünki kanalımızda daim sizin üçün faydalı videolar paylaşırıq. OK və əlavə et vururuq. Və bizim üst security kodumuz funksiyamız aktiv olundu. Onu deyim ki, bu funksiya aktiv olunmadan siz kartdan onlayn ödənişlərdə istifadə edə bilmirsiniz. Təhlükəsizliyi baxımından həmin funksiya bağlı olur. Bu funksiyanı aktiv etdikdən sonra artıq siz onlayn alış-verişləri rahatlıqla edə bilərsiniz. Yeri gəlmişkən bu videonun sonunda sizin üçün bir bankda plastik kart, virtual kartın əldə olunmasına da dair video hazırlayacağım və rəy bölməsində eyni zamanda bu videonun sonunda da əlavə edəcəm. Baxmağınız məsləhətdir. İzlədiyiniz üçün təşəkkür edirəm.